verilən məlumata görə, yaxınlarının bildirdiyinə görə Dilarə xanımın vəziyyəti yaxşı deyil. Tez-tez huşunu itirir və məhz bununla bağlı kadrlardan istəyirsiniz təcili tibbi yardım artıq mənzilə daxil olur. Həqiqətən də qəfil ağır bir itkidir həm ailə üçün, həm onu sevənlər üçün, həm Azərbaycan mədəniyyəti üçün. Karşıya düşer, düşmüş. Bir parça, bir parça. Nerede bulunuyor?